Salam, hörmətli kanal izləcilərimiz, mən sizə bu günləri Xırdalanın Heydər Parkının 100 metrində yerləşən, yeni tikilmiş 4 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otaqlı mənzil təqdim edəcəm. Bura mənzilimizin giriş qapısıdır, gördüyünüz kimi internet xətti gördüyümüz kimi var. Qazı, su, işığı daimi idi, sənəd çıxarışı çıxarış da ev sahibindədir. Videomuzun axırındəyin ki, bütün məlumatlar videoda də eləcək. Bura mənzilimizin Pol hissəsidir, isti poldan ibarətdir. Bütün otaqlar isti poldan ibarətdir. Mənzilimiz yarım əşağı ilə satılır. E, axıra qədər dinləyin ki, bütün məlumatları videoda deyəcəm və burada yerləşir belə bir mətbəx. Mətbəxi də genişdir, isti poldan ibarətdir. Mətbəxdən çıxacaq xədadəlik, paltaryaan maşını. Qanunə görsə qalacaq. Evin sənədləri gördüyünüz çıxarış, texpasport. Və burada belə bir eyvanı var. Eyvan da isti poldan ibarətdir qazın sayğacı, kombi aparatını görürük. 119 nömrəli marşrut binanın tam qarşısından hərəkət edir. Səliqəli bir mənzildir. Mətbəxdə gördüyümüz kimi geniş mətbəxdir, 3 otaqdır. Müqabilə üzrə 70 kvadratdan ibarətdir. Burada yerləşir qonaq otağı. Qonaq otağından çıxacaq televizor və gördüyünüz bu divan dəstidir. Qonaq otağından da eyvana çıxışı var, gördüyünüz kimi. Hər bir otağın özünün müstəqil pəncərəsi var. Qiyməti 75 min manatdan ibarətdir. 75 min manat. 3 otaq. Bugünkü bazara görə yaxşı qiymətdir. Burda gördüyümüz bu pirxoçu da qalacaq. Və burda yerləşir ikinci otağımız. Burda da nə görürsə qalacaq. Bütün mebel dəsti, şkaf, aneyr, konsol qalacaq. Burda isə yerəşir saytar qorxu bir axırar səliqəli şəkillə buraxdırılıb. Alandırması yeməyə görürük. Və burdan sizə təqdim edəcəm üçüncü otağımızı. Buradan görüş üçüncü otağımız. Burada da bu şkaftdır, divan dəstidir qalacaq. Bu divan dəstə açılır və altı da bazadır. Və gördüyünüz kimi üçüncü otağımızın da müstəqil pəncərəsi var. Qufçalı bir mənzildir. Təmir də gördüyümüz kimi yaxşı təmirdir. Üç otaqlı bir mənzildir qiymət yetmiş 5000 manat. Nikdə nömrə qoyulacaq. Əminəm ki, növbə ilə əlaqə saxlayırsınız. Bu vaxtda digər mənzillərimizi sizə göstərməkdə yardımcı olacaq. Kanalımıza abunə olusuz, videolarımızı bəyəniz ki, yeni evlər, mənzillər çəkdikcə bildişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bu günə bu qədər sağ olun.